Gelin. Tanımadın beni. Tamara. Sen... Fuat. Benim. Gör neçə illər keçir. Hə, Fuat. İllər tez keçir. Tez adı bu. Elzad. Ben bunları görende 4-5 yaşları var idi. Şimdi maşallah büyük kızdı. Hoş gelmişsiniz. Rahmetli kardeşime görünce hoş yer. Ayakta kaldı. Eyleşin. Eyleşin, eyleşin. İndi bizə birlik lazımdır. Elə eləyin ki, bir-birimizin sözü boğazımızdan keçsin. Nə dediyimi yaxşı başa düşürsünüz yəqin ki. Unutmayın ki, hamımız bir məqsədə görə buradayıq. Fərid, sən çalış ambarları ələ al. Bizim adam olmalıdır. Çalışarım sen diyen kim olsun. İş de olmasa onu reddedip öz adamımızı koyarız. Düzdürsün. O daha yaxşı fikirdi. Elə bugündən başlayabilirsin. Biz kürün şirketi necə keseceğiz? Onu Fərid əl eləyəcək. Necə? Fərid özü bilir. Bizə mal gətirən şirkətlərin maşınında keçirəcəyik. Burada hazır eləyib birbaşa xaricə göndərəcəyik. Bəs buranı necə tapdınız? Gələn kimi o evə getdik. Dedilər, satmışsınız. Sonra Elza internetdən araşdırdı, iş yeri öyrəndik. Soruşa-soruşa gəldik. Lap yaxşı. Çoxdan buradasınız? Yox, bir-iki gün olar gəlmişik. Buradan biraz aralıda oteldə qalırıq. Bilirsən də, Fuat, çoxdandır buralara gəlmirik. Başqa kimimiz vardı ki, gedək? Düzü mənim üçün də gözlənilməz oldu. Amma qardaşım rəhmətə gedəndən sonra mən arada küskünlük olmasın deyə çox cəhd elədim. Amma siz bütün əlaqələri kəsdiniz. Allah şeytana lənət eləsin.
Cavan olan da adamın ağlı kesmiş. Neyse, her şey kesmiş de kaldı. Evlendiğini de işittik. Sonradaki o kara haberi aldık. Ha, kısmet. Çok üzüldük Fuat. Ama gelebilmedik. İndi gelmedi, hayırdı? Yok. Eğer bu işi yaxşı bacarsak, bu iş bize yaxşı gelir getirecek. Zümrüt, bir vaxtlar Akif de ambardan mal çıxardırdı. Yani bunun yollarını yaxşı bilir. Ona göre Akif'i de dikkatli saxlamak lazım. Akif asandır. Cemal meşgul olacak Akif'le. Cemal'a inanır Akif. Akif hiç kime inanmıyor. Yəqin ki, Daydayevin inanını kazana bilməmsə. Başa düşə bilmirəm. Akif sizi niyə belə qorxudur? Akifdən qorxan yoxdur. Amma bizə baş ağrısı lazım deyil. Akifdən vacib Fuatdır. Əgər biz ambarda öz adamlarımızı yerləşdirə bilsək, nəinki Fuat, şirkətdən heç bir canlının ruhu da incimeyəcək. Yaxşı. Burada oturmanın vaxt edirsiniz. İşe başlamaq lazımdır. Fərid, senin gözün ambarda olsun. Cemal, senin gözün Akif'də. Fərid, ehtiyatlı ol. Baş. Evi satıp gelmişik. Çok borcumuz var idi. Borc yerleri kapıya dayandı. Biz de mecbur olup evi sattık. Allah'tan bildiğime göre Reşat'ın vaziyeti pis değildi. Ha, öyleydi. Ama Reşat ölenden sonra borçlu olduğu adamlar hamısı kapıya geldi. Bir yarısını ödedim. Ama sonra iş güç zayıfladı. Bircə evimiz kalmıştı elimizde. Onu da mecbur olup sattık. Evi satandan sonra fikirleştim ki biz neyiniyek, ne tər eləyek. Ama bura gelmeye yaxşı fikirleşmişsiniz. Bəs Ruslan hanı? Ruslan gelmek istemedi. Niye? Ne bileyim, ne kadar dedim gedek. Dedi, ben Gürcistan'da kalıp işleyeceğim. Dedi, gedib kimese yük olmak istemiyorum. Başa düşürüm onu. Cavan oğlandı da. Yaxşı, gedi eve. Yolda söhbət eləyərik. Kalkın. Siz beni aşağıda gözleyin, ben muhasibata deyip gelirim. Siz? Ben böyle tesadüf görmemiştim. Sen bizi güdürsen, ne istiyorsan kızımla? Hanım, siz beni səhv başa düşdünüz. Neyi səhv başa düşdüm? Başıma mı?
İkinci dəfə ki, kızımı narahat edirsən. Hanım, benim sizin kızınızla ne işim var? Ben burada işleyirim. Yalan danışma. Ne olur? Fuat. Fuat Bey. Hanım, beni səhv başa düşür. Yenə deyirik, səhv başa düşdü. Dərdin ne məsələ? Fuat Bey, ben baş aşağı gedirdim. Təsadüfən xanımla toqquşduq. Görmədin, mənə dəyərdin də. Qızıma niyə dəyirdin ki? Fərid burada işləyir. Problem nə deyil? Hə? Belə bildim. Gəl biz gedək. Yolda danışarım. Xırda bir anlaşılmazlıq oldu. Geçin, gəl. Yaxşı, gedək. Bunlar Fuad'ı tanıyır. Gel. Olar. Gel. Buyur. Vəziyyət necədir? Sən gəlmədən öncə yaxşı idin. Elə demə Zümrüt. Bir neçə gündə problemlər başlanır. Ona görə də səni narahat eləmək istəmirdin. İndi gəldim soruşum, vəziyyət necədir? Sən vəziyyətin necə olmağını istəyirsən? Fuadı polis niyə aparmışdı? Deyirəm axı, sən elə-belə gəlməzsən. Burada gülməli nə var ki? Mən hardan bilim niyə aparmışdılar? Mən deyirəm də, o Fuadın nəsə fırıldağı var. Nə demək istəyirsən? Nə oldu, elə polislər gəlib Fuadın qapısında dayanır. Aparırlar, yenə geri qayıdır. Sən Şamili soruşdun Fuaddan. Bu səni niyə bu qədər narahat edir? Hünərin yoxdur, özünü soruşasan. Ləman sizi görüb çox sevinəcək. Ləman o vaxt evin ən şıltağı idi. İndi də elədir. Yaş artdıqca insan dəyişir. Hə, düzdür. Gözəl şəhərdir. Fuad Əmingil əvvəl şəhərin ən gözəl yerində yaşayırdılar. Mən də çoxdandı gəlmirəm. Bakı xeyli dəyişib. Hə. Bəlkə elə bundan sonra Bakı bizim də şəhərimiz oldu. Zümrüt, Şamil mənim bacım oğludur. Əlbəttə narahat olacam. O ki qaldı Fuada, mən onunla münasibətləri korlaya bilmərəm. Çünki şirkətin rəhbəri odur. Müvəqqəti odur. Mən də onu deyirəm də. Onu bu şirkətdən rədd eləmək lazımdır. Nə qədər Fuad buradadır, nə sən, nə də mən. Burada rahat nəfəs ala bilmərik. Akif, sən nə danışırsan? Elə nə vaxt baxıram, Fuadın sağ tərəfindəsən. Fuad mənim ən böyük düşmənimdir. Onu bu üsulla məhv eləyəcəm. Ona görə də onun yanında olmalıyam. Akif, elə bilirsən Fuad bunu bilmir, başa düşmür. Sən mənim başımı belə şeylərlə aldatma.
Sən mənim bacımın balasısın. Mən sənin yaxşılığını fikirləşirəm. Akif, fikirləşmə. Lazım deyil. Yaxşılıqlarını da istəmirəm. Zümrüt, sən mənə kömək eləsən, biz Fuadı yıxa bilərik. Sən mənim həyatımı məhv eləmişsən. Hələ bir məndən kömək də istəyirsən sən. Fuadın keçmişə nə dəxli var? Akif, sən mənim həyatımı məhv eləməsəydin, indi mənim xoşbəxt ailəm var idi. İndi də gec deyil. Xoşbəxt ola bilərsən. Bəsdir. Mənlə oyun oynama. Sevdiyin insanı öldürdün. Hansı xoşbəxtlikdən danışırsan sən? O sənin tayin deyildi. Hər şeyi atıb gedəcəkdiniz. Sonra da evsiz, eşiksiz qalacaqdınız. Amma indi buradasın. Əl-ələ versək, Fuatdan Mərdanı da alarsan. Malın mincisi də. Hə, gələn ay gələcəm. Əgər imkanı olsa. Yox, oyun ərmi çox qala bilmərəm, uzağı 200 gün. Mən də darıxmışam. Amma vəziyyəti bilirsən də, ikimizi də risk ata bilmərəm. Yaxşı, sənə sonra yığarım. Fuad ana. Mən nə biləm? Şirkətdə də yoxdur, deyəsən. Xəbərim yoxdur. Bayaq elə bir şirkətdə iki nəfər yad adam gördüm. İki qadın idi. Bu otaqdan çıxırdılar, deyəsən. Müştəri idilər yəqin. Və sən niyə baxırsan? Zümrüt sənə nə tapışırım? Mən bildiklərimi sənə niyə deməliyəm? Lazım olsa Zümrüdə deyərəm. Ay, sağ ol. Sən sir saxlamağı bacaran adamsın. Nəysə, mən ambara gedirəm. Məndən xəbər gözlə. Özün də burada boş-boş oturmaqdansa, gəl Akifin yanında ol. Əfəri, get işinlə məşğul ol da. Mən bilinəm, nə indirəm. Sən işi və ehtiyatı tutan adamsan. Get, get. Bu iş gücü yoxdur. Kimdir görəsən? Gəldim! Gəldim, gəldim, gəldim! Gəldim! Hə, Fuad. Fuad. Yadına düşmədi? Yoo. Yaxşı bax. Yoxdur. Rəhmətli Rəşadın yoldaşıdır Tamara. Bu da qızı Elza. Nə danışırsan? Tamara bacı. Çox sağ ol. Xoş günlə gəlir. Elza, sağ ol. Necəsin? Yaxşam, çox sağ olun. Necəsiz? Ay, o, nə qəşəng qız olmuşsan. Elə sən də. Mən burdan gedəndə balaca qızıydın. Hə. Fuad, inana bilmirəm gözümə. O qədər sevindim sizi görüb. Qapıda qaldınız, qalxar yuxarı, buyurun. Gəl. Gəlin, gəlin. Gəlin, gəlin.
Haradasın? Təcili yanıma gel. Bağışlayın Fərd bəy, amma dediyinizi eləyə bilmərəm. Sən heç nə eləməyəcəksən. Sadəcə heç nə görməyəcəksən, heç nə də eşitməyəcəksən. Yəni gözün kör, qulağın da kardır. Başa düşdün? Bu risk ala bilmərəm. Əgər Fuad bəy bilsə, mən işdən atılaram. Sən mən dediyimi eləməsən, onsuz da işdən atılacaqsan bayram. Fuad, Elza'ya bak. Günce büyüyüp, maşallah, maşallah. He, maşallah. Bak nezi tez geçireyim. İyi bir rahmetli kardeşim. Görebilmedi bu baktarını. Nece? İşitmedim. Rahmetli Reşad'ı deyirəm de. Kızını görseydin de ona fəxr eləyirdi belki de. Ha. Atası uşaq büyütmək çok çətindir. Ləman bəlkə çayı hazırlayasın. Ay Fuad doğrudan ne? Laf yadımdan çıkmıştı. Sevindiğimden sizi görmüşüm. İndi bir dəqiqə düşüb aşağı hazırlayarım. Yaxşı, mən də şirkətə getməliyəm. Fuad, evdə qonaqlarımız var da, yemeği de indi pişireceğim, oturup yiyerek bir yerde. İşlerim çoxdur, tez qayıdacağım. Narahat olma, sen işinde ol. Yaxşı, ben de Fuad'ı ötürüm, gelin siz oturun burada. Yaxşı. Merdan da alacaksan gideceksin, yoksa ben gelirim getiririm. Yox, ay Fuad, gelip gelirim, 5 dakikalı yoldu, nedir ki, özüm giderim. Eybi, sen işinden kalma. Fuad. Ha. Bunlar bu gece burada kalacaklar. Bir müddet ha. Bir müddet? Bir müddet ne diye? Yani 3 gün kalacaklar, 5 gün kalacaklar. Ne bileyim de iş mi? Ay kız ne bileyim. Başıda kalacak yerler yoktu. Evlerini satıp gelirler. Ne diyeyim kalmıyor. Mən deyirəm, benim getdiğine ki kalma. Yani demek istedim ki, ben benim işimi gücümü ona göre kurum. Neçə gün kalacaklar? Bir müddet kalsınlar, sonra bir şey fikirləşərik. Ayten de otağını hazırlayarsa onlar için. Yaxşı. Fuad. Hı. Sahibin dalınca giyeceksin. Qurban olmayan Fuad. Ne olar, git getirdi onu. Elə nigaranam ki onunla. Qorxma sahibi, hiç ne olmaz. Bir haber çıxar. Gel kapın bağlı. Gel otur. Bayağıdan aradasın. İşim var idi. Öğrendin? Fuad'ı niye polisler aparmıştı? Dayı ben Fuad görmüşüm. Bilmirsin buradakilerimizin peygamber kimi bakır Fuad'a. Adını da çekmirler. Kulak atsan eşidersin. Nəsə var, mən boş yerə şübhələnməmişəm. Nə olub ki? Nə olduğunu bilmirəm. Amma nəsə var. Mən bayaq Zümrüdün yanındaydım. Fuadın alını çəkən kimi ağzımdan vurdu. Tamam. Onların arasında nəsə var. Ayaq, nə olacaq? Olsaydı bilərdik də. Yox. Sən Zümrüdü yaxşı tanımırsan. Mənə bax. Fuadı başa düşdü. O tərsin bilirdi. Ondan söz ala bilməzsən. Amma Zümrüd sənin qohumundur. Ondan söz ala bilərsən.
Zümrüt'lə Fuad'ın arasında nə olduğunu gərək öyrənim. Gəl, Fərid. Ambardar məsələsini həll elədik. Belə tez? Hə. Ağıllı adamdır. Etiraz eləmədi. Yoxsa işdən atılmağına bərk narahat olacaqdı. Tək ambardar məsələsi deyil. Yəqin bilirsən də. Gözün dörd olsun gərək. Birinci dəfə deyir ki, mal çıxardıram. Bu dəfəki birincidir. Əvvəllər mal çıxardırdıq, indi o malın üstündə biznes qururuq. Sahib işimə yaxşı yarayırdı. Akifin uğradığı malları mən də ondan uğrayırdım. Necə deyərlər, uğurdan uğraya halaldı. Burada Akifin sultanlığı qutardı. Yaxşı. Qaldı mal gətirən firmalarından danışmaq. Onları da həll eləməliyəm. Yaxşı, get. Mən də kürü gətirəcək adıma sifariş verim. Bunlar deyəsən çox kasıb yaşayırlar. Özdə hamısı bir evdə. Harada görünübü, yezinə gəlib qayının evində yaşasın. Üstə evdə çox sakitçilik idi. Bunlar uşaq yoxdu. Çaylarımız da gəldi. Hə, niyə əziyyət çəkirdin ki? İncərim, asidim onu söz deyilə. Çox sağ ol. Çox sağ ol. İçin için soyutmayın. Deyirəm, evi özünüz belə almışsınız. Belə? Nə olub ki evə? Nə bilim, tikilişini deyirəm də. Yorulmursan, hər dəfə düşürsən, çıxırsan. Hə, yox, ona görə deyirsiniz, yox. Elə bütün günü evdə burada oluruq da, aşağıda olmuruq ki. Burada otururuq. Çaylarınız üçün soyutmayın. Şəhərdəki evi niyə satdınız ki? Qazanandan sonra sənin o borcunu da bağlayaq. O borc bağlandı. Borcu Fuad ödədi. Asıl sən niyə yalan danışdın içərdə? O evin bilirsən nə qədər qiyməti var idi. Vaxtında atan çox dirəndi. Fuad kimdir ki sənin borcunu qaytarır? Bəs birdən Fuad bizi qeydiyyata salmaq istəməsə? Bu gecə mallar gələcək. Mən bu riskin altına girə bilmərəm. Bircə onu tapa bilsəydim. Kopya anasıdır. Ləman. Necə sənə oxşuyur?